Elnur bəy, Instagramda yazsaq ki, biz yazsaq ki, daha doğrusu, ingilis və rus dilləri müxtəlif növ kurslar çıxırlardı orada. Fərqiniz nədir sizin bax onlarla? Ümumi, belə deyək də, hər birimiz bu sahə üzrə əlimizdən gələn eləyirik. Mən deyə bilmələm, məsələn, 5 ay sonra bağlanan kurslarda, bəlkə sabah bir gün də oradan da yeni, daha böyük bir geri dönüş eləyib, daha böyük bir kursa çıxacaqlar. Hər bir belə deyim, sahədə uğurlar arzulayıram öz növbəmdə. Amma özümüzə xüsusilə belə deyim, çalışdığımız qədər hər bir müəllimin gördüyü kimi, məsələn, biz burada ingilis dili və rus dili sahəsi üzrə qeyd elədik. Amma məsələn, fransız, alman və eyni zamanda italyan dilləri biz kursda hər bir müəllimin çalışırıq ki, xüsusi metod olsun ki, yəni bu bizim kursa özünə məxsus bir şəkildə olsun. Bir özəlliyiniz olsun. Bir özəlliyimiz olsun. Yəni belə deyim, sıradan bir kurs olmasın yəni bu tələbələrimiz üçün. İkinci növbədə isə burada biz kursda tələbələrin rahatçılığı, eyni zamanda onların bir ailə ortamında özünü hiss eləmək üçün. Yəni yox ki, mən bir saat yarım dərsə getdim, oradan sonra qayıtdım, fişo. Bu artıq bunu aradan qaldırmaq üçün biz xüsusilə çalışırıq ki, onların kursa olan, belə deyim də, dərslərindən əlavə onlara təşkil edək müəyyən saatlar. Bu saatlarda tələbələr yəni kitabxanamızın ödənişli şəkildə istifadə edə bilərlər. Eyni zamanda danışıq klublarımız hal-hazırda, belə deyim, müəyyən sayı etibarilə gəlib onlar kursa məlumat verməklə danışıq klublarına qoşula bilərlər ki, onlar da eyni zamanda dərsdən əlavə danışıqlarını inkişaf etdirirlər. Elnur bəy, dediniz, bax, ingilis dili, rus dilini biz bilirik də, ölkəmizə tələbat artır getdikcə. Bəs o fransız dili, digər dilləri, orada tələbat nə dərəcədə yüksəkdir? Ümumiyyətlə, hal-hazırda belə bir şey var ki, məsələn, kursumuzda Koreya dili yeni tədrisinə başlanmasına baxmayaraq, o sahəyə mən açığı bu qədər marağın olduğunu bilmirdim. Biz sadəcə olaraq bir post paylaşdıq və bizim çünki təcrübəli bir müəllimimiz var idi və post paylaşdıq, orada olan tələbatı gördük ki, yəni həqiqətən Koreya dilinə belə, yəni niyə mən Koreya dilinə belə deyirəm? Çünki Azərbaycanda ingilis dili, rus dilinə aid kurslar çoxdur. Bəli. Amma məsələn, Koreya dilinə çox az bir kurslarda rast gələ bilərsiniz. Və buna olan tələbatın eyni zamanda həmən gələn tələbələrin də oradan bir nəticə əldə eləməsi bizim uğurumuzdur.